Afv ilə İspaniyanın Granada klubunda çıxış edən əslən Azərbaycanlı Eddi İsrafilov arasında futbolçunun yığmamızda oynaması ilə bağlı danışıqlar aparılırdı. Futbolçunun anası və meneceri bugün Bakıda olub. Afvanın baş katibi Elxan Məmmədovla görüşüb. Görüş başa çatdıqdan sonra Assosiasiyanın inzibati binasında Afvanın baş katibi Elxan Məmmədov, Eddi İsrafilovun anası İradə İsrafilova və yığma komandanın baş məşqçisi Robert Prasineski jurnalistlərin suallarını cavablandırıb. İlk növbədə qeyd etmək lazımdır ki, artıq növbəti oyundan başlayaraq milli komandamızda yeni futbolçu dəvət olunacaq və bildiyiniz kimi Eddi İsrafilovun anası, atası bugün buradadır, Bakıdadır və davamlı danışıqlar gedirdi bizdən mütəmadi olaraq son 2 ildir və artıq Bakıya dəvət etdi, gəldilər Bakıya, təəssüflər olsun ki, Eddi gələ bilmədi məşqlərə görə. Ona baxmayaraq razılığını verdilər və Eddi də razılığını bildirdi və şərəflə milli komandasının maykasını giyməyə razılığı verdi. 2012-ci ildən başlayaraq Eddi ilə əlaqə saxlayırdıq və bildiyiniz kimi o illər Eddi La Liga-da oynamırdı və daha potensialı tam görsənmirdi. Təbii ki, bizim tərəfimizdən də və Eddi tərəfindən də bir şübhələr var idi. Eddinin böyük inamı var idi ki, İspaniya yığmasına da dəvət ala bilər və hindi də ola bilər, belə inamı var. Lakin onu qeyd etmək lazımdır ki, Eddinin qanında Azərbaycan qanı var, anası azərbaycanlıdır. Son olaraq yaxşı xəbər odur ki, necə biz belə deyək, siyasətimizə uyğun heç bir məbləğ ödənilmədən Eddi öz razılığını verdi. Bu məsələ uzanmışdı. Artıq onu həll etməyin vaxtı idi. Gəlişimizdən razıyıq. Danışıqlarımız müsbət yekunlaşdı. Mən azərbaycanlıyam. Uzun müddətdir ki, xaricdə yaşasam da vətən məni çəkir. Millidə oynamaq həm mənim, həm də Eddi üçün şərəfdir. Növbəti toplanış zamanı onu gözləyin. Bugün bəlkə də ən çox sevinənlərdən biri mənəm. Çünki güclü bir futbolçu Azərbaycan millisində çıxış edəcək. Ümid edirəm ki, onun yığmaya çox köməyi dəyəcək. İspaniya Primerosunda oynayan futbolçu millimizdə çıxış edəcək. Onun həm indiki, həm də əvvəlki klubundakı oyunlarını izləmişəm. Eddi ilə də, anası ilə də şəxsən söhbətim olub. Onun bizim millimizdə oynaması və ispan dilində danışmağım işimizi asanlaşdıracaq. Yəqin ki, aramızda problem olmayacaq və bir-birimizi yaxşı başa düşəcəyik.